Abdullah Şaiq, Odlar Ülkəsi. Qəlbini uzatmış göyə məşəl tək, Bakıdır köksündə döyünən ürək, Gülür gözlərində böyük gələcək, Eşitsin obalar, ellər bu səsi, Bugün bayram edir Odlar Ülkəsi. Dostluğun eşqi ilə ucalırıq biz, Gül açır, bar verir diləklərimiz, Bir vurur hər zaman ürəklərimiz, Eşitsin obalar, ellər bu səsi, Bugün bayram edir Odlar Ülkəsi. Sevinclə ötüşür onun hər anı, Dillərdə dolaşır şöhrəti, şanı, Zəfərlər ucaldır Azərbaycanı, Eşitsin obalar, ellər bu səsi, Bugün bayram edir Odlar Ülkəsi.